İdarədəndir, cavab ver. Danış dayanı. Alo. Alo, Faiq müəllimsiniz? Bəli, mənəm. Rəis, sizin əməliyyat bitdi. Hə, bitdi. İndi biz Yasamaldayıq. Yavaş-yavaş gedirik evə. Deməli, bir ünvan var, göndərəcəm indi. Orada bir hadisə baş verir, zəhmət olmasa ora bir dənə gəlib dəyərdiniz də. İdarədə bizdən başqa adam yoxdur. Qonşular dalbadal bir şey yığır. Yaxşı, at ünvanı. Gedərik. Oldu, baş, baş oldu. 102-yə də hamı problemlə zəng eləyir ha. Görmədim də biri zəng eləsin ki, uşağım olubdu, bir gəlin bir tortdan yeyin. Nə bilim ad günüdür, bir toya dəvət eləyirəm. Ancaq problem. Nədir? 102-dəkilər də insandır da. Onlar da bir xoş sözlər eşitmək istəyirlər, problem yox. Belə özün yaxşısan əmi. Mən yaxşıyam, sən nəsə xoşuma gəlmirsən. Hə, Yaman hə. fikirlisən. İynə batırsan qanın çıxmaz bu dəqiqə. Nə olub ey sənə? Aşxabadın yerlə gedir, de görüm nə eləmişəm. Ürəyim cüp-cüp edir, de görüm nə eləmişəm. Aha, konum da gəldi. Gözün aydın. Sür getdi yala. De görüm neylemişim. Yüreğim güp güp edir, de görüm neylemişim. Bir günahım yoktur inan, varsa de oğlum kurban. Dözmərəm bu hala mən, ölürəm az qala mən. Bir mənə bax naz eyləmə.